Danimarka tam olaraq alternativ və bərpa olunan enerji resurslarını keçməyi planlaşdıran ilk ölkə olmaq qərarına gəlib. Dünyada ən ucuz və zərərsiz elektrik enerjisi son 10 illikdə istehsal olunacaq. Danimarka rəsmiləri 2030-cu ilə qədər Şimal dənizində süni ada qurmaq barədə qərar veriblər. Adada yaradılacaq parkda külək generatorları yerləşdiriləcək. Əldə edilən enerji toplanaraq müxtəlif ehtiyaclar üçün, məsələn, elektrik avtomobillərinə enerji yükləmək üçün istifadə olunacaq. Layihə 10 milyon insan enerji ehtiyacını ödəyəcək ki, bu da əhalisi göstərilən rəqəmdən daha az olan Danimarka üçün yetərlidir. Pəri Məmmədli, Yenilik gündəlik bilgi paylaşımı üçün.